Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Müğənni Fədaya Laçın ötən gün həbs olunan meyxanaçı Rəşad Dağlı ilə bağlı paylaşım edib. Axşam az xəbər verir ki, Rəşadın dediyi şeiri yayımlayan sənətçi bunları yazıb. Bir şair ömrü də belə getdi. Allah qapını açsın, Rəşad. İnşallah sənə də rəhm edər Allah. Sənətinə görə çətin işlərin asana çevrilər. Dualarımızdasan, Kızının qartalı, insanda bəxt yaxşı şeydir. Qeyd edək ki, meyxanaçı 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi qətlə yetirib. Hadisə Qaradağ rayonu Lökbatan qəsəbəsində gecə saatlarında qeydə alınıb. Hadisəni törətdikdən sonra Rəşad Dağlı Yasamal rayonu polis idarəsinə gələrək təslim olub və qətli törətməsini etiraf edib. Mübahisəyə səbəb İskəndər Mehdiyevin meyxanaçıya zəng edərək söyüş söyməsi olub. Xatırladaq ki, Fədai Laçın da bir neçə il əvvəl həbs olunmuş və 5 il azadlıqda məhrum edilmişdi. O, daha sonra əfv olunub və qısa müddətdə azadlığa çıxıb.